Bir daha yeniden salam. Artık biz sizinle 29. dərslikdəyik. Bu dərslikdə isə biz sizinle məhz vəzifə və ya tərəqqidən söz açacağıq. Yəni, vəzifə tərəqqisindən bəhs edəcəyik. Burada vəzifə tərəqqi dedikdə nə başa düşürük? Yəni, vəzifə olan bir şeyi yəni, boynumuza almışıqsa, onu mütləq əmir kimi, xassə kimi yerinə yetirməyə, yəni, gücümüz yetərlidir. Və artıq dərsimizə başlayaq. Yenə də həmişə olduğu kimi web sayt deyə qovluğumuzu açırıq və yenidən HTML tipli sənəd üzərində edit deyə redaktiv deyə seçirik. Və kodlamamızı artıq yazırıq. Bir öncəki dərslikdə navigasiya alətləri, navigasiya menüsü yaratmışdıq. Lakin navigasiya menüsünü silirik və artıq yeni kodumuzu yazırıq. Yeni kodumuzsa progressiya bilinir, yəni progressiyanın yüklənilməsi. İlk öncə progressiya yarada. Progressiya progress deyə yazılır və progressiyamız deyə bağlanır. Həmçinin də digər kodlamalar kimi bağladıq. Və progressiyanın eni uzunu yoxdur. Sadəcə olaraq dəyəri və maksimum və minimumluğu vardır. Yəni yalnız maksimumluğu vardır, yəni ən çox nə qədər olsun deyə. Progressiyanın value-sunu biz, məsələn, verək 22, maksimum deyək 100-ə qədər və progressiyanın adını yazaq, yüklənmə progressiyası deyə qeyd edək. Və file save deyə kodlanmamızı işləyəndən sonra və səhifəmizi çalışdırıq, görə bizdən alındı. Və əgər biz səhifəmizə baxsaq, yüklənmə progressiyası deyə gördüyümüz bu ünvan yönləndirməsi əslində bir progressiyadır, yəni əlamət daşıyıcısıdır. Bunu adətən yenə də metr kodu kimi, məlum ölçü çərçivəsi dərsində olduğu kimi digər dərslərimizdə, əvvəlki dərslərimizdə bir yüklənmə ünvanı kimi, yəni web dizaynerlər, web sayt yaradanlar öz saytlarında məhz bunu bir yükləmə əlaməti daşıyan bir nümunəyə görə təyin edirlər. Yəni, istifadəçi bir faili internet üzərindən, sayt üzərində əgər yükləyirsə öz kompüterinə, bunu ona görə aidiyyatlı edirlər. Əminəm ki, buna da siz məhz bu cür aidiyyat formulu ilə bir çox saytlarda rast olmuşsunuz. Əgər biz dəyişib maksimumu 200 desək və ya 500 desək məsələn, və file save desək, qayıdıb kodlamamızı yeniləsək, saytımızı yeniləsək. Gördüyünüz kimi 500 artıq bunun daha çox genişlənməli olduğu üçün eninin məhz artımı deyil, sadəcə o progressiyanın içərisində tərkib olan progressiyanın artımına görə 500 çox uzun oldu. Məsələn, olsun 200. Gördüyünüz kimi file sevdiyə qaydaq səhifəmiz yəni biraz artım oldu. Və value-suna əgər biz bunun yenidən 500 deyək, value-sunu deyək 250 və file sevdiyə qaydaq səhifəmizi yeniləyək. Gördüyünüz kimi məhz progressiyamız, yüklənmə progressiyamız artımı yüksəldi və orta səviyyəyə gəldi. Yəni, maksimum olacaq 500-dən dəyərimiz orta səviyyə olan 250-yə qədər gəlib çatdı və orta nisbəyə çatdı, nisbətə çatdı. Bu dərsimizdə bu qədər. Bir sonraki dərslikdə yenidən görüşmək ümidi ilə sağ olun.